ciddi tehlikeye sebep oldu. Çay yatağının temizlenmesi işleri aparılsa da sakinler bunu yeterli hesap etmir. İllerdir çayın vadisinde yaşayan kent aksakalları öz tecrübelerine dayanarak çay yatağının çok yüksek olduğunu hesap edir ve növbəti dəfə sel tehlikesinin olma ihtimalından narahatdılar. Mövzunu araştırdıq. Kiş çayına güclü sel gəlməsindən bir aya yaxın vaxt keçib. Ötən müddət ərzində çayda müəyyən təmizlik işləri də aparılıb. Selin yuyub apardığı Kiş kəndi ilə şəhər mərkəzini birləşdirən körpünün əvəzinə müvəqqəti körpü də salınıb. Amma sakinlər görülən işlərdən razı deyil. Təmizlik işləri aparırlar. Dalınca təzdən bir də sel gəlib, olan işlərdə yüz apardı. İndi çayın səviyyəsi qalxıb, əlbəttə ki, çox yuxarı qalxıb. Belə gəlsə, orta təmizlənməsə çayın mənsəbi. Şəhər tərəfə doğru düşə bilərsən. İşlər hələ ki, zəifdir, əlbəttə ki. Düzgün iş görmür o eskavator. Ona görə düzgün iş görmür ki, suyu nə xarınarla çökür qumu. Deyir, qaşıdan al kəmçiyə tökür, kəmçidən al qaşıqa tökür. Öyle iş edir. Sakinlərin sözlərinə görə təmizlik işləri daha çox çayın Kişkənd ərazisindən keçən hissəsində, körpünün dağıldığı ərazidə aparılır. Lakin çayın yuxarı hissəsində vəziyyət daha acınacaqlıdır. Qabaq açılmalıdır. Buna görə ki, gəliş şiddir. Başın səviyyəsi ilə, aşağının səviyyəsi dümdüzdür. O su gəfərə dirənməlidir ki, yenə də gəlifə bağışlamalı, elə qucaqlı götürəcəkdir. Qalxıb, çox qalxıb, işəkdir. Əsək qalxın, qabaq təmizlənməlidir, arxa yox. Çay yatağının ən yüksək olduğu ərazi isə damarçında müşahidə olunur. Gördüyünüz bu yer Kiş çayının damarçın qolunun ərazisidir, hansı ki ayın 2-sindən 3-ünə keçən gecə burada güclü sel olmuşdu. Və nəticədə gördüyünüz kimi çayın mənbəyi ilə sahili arasında bir addımlıq məsafə qalıb. Bu isə təhlükənin nə qədər real olduğunu bir daha ortaya qoyur. Selin gətirdiyi lil qatı, daş və çınqıl səbəbindən çay yatağı dolsa da suyun səviyyəsində artım müşahidə olunmur. Ayın 28-cində, ayın axırına doğru 6 kubdan artıq idi. İndi hal-hazırda, bugünkü gündə, ayın 2-sində 1.5 kub su var Damarçın çayında. Azalmağın doğru gedir. Amma bu, təhlükənin tamamilə aradan qalxması anlamına da gəlməməlidir. İndi hal-hazırda temperatur var, istidir. Tropik hava kütləsi cənubdan bizim ərazimizə daxil olur. Əlbəttə, o yüksəklik qurşaqlarına görə dağın o yaylaqlarında, eyni zamanda deyək ki, qayalarda, o dərələrdə olan qarlar yavaş-yavaş əriyir. O da yağışla bərabər bir qədər o selin intensiv deyək ki, gəlməsi səbəb olur. Nəzərə alsaq ki, bu yay ötən illərlə müqayisədə daha yağmurlu keçib və dağlara yağan qar da avqust ayında əriməyə başlayır. Şəkidə növbəti sel fəlakətinin olmayacağı ilə bağlı heç kim zəmanət verə bilməz. Amma qabaqlayıcı tədbirlər görmək lazımdır. Çünki çayın aşağı hissəsində bir neçə texnika çalışsa da yuxarıda vəziyyət gördüyünüz kimidir. Aidiyyatı qurumdan isə bildirildi ki, çayın mənbəyində təmizlik aparılması işləri gedir. Hətta qonşu rayonlardan bura əlavə texnikalar da cəlb olunub. Texnika var, amma açığın demək lazım ki, hər texnikanın gücü, bu gətirməli, sel gətirmələrinin iri daşlara gücü çatmır. İmkan daxilində biz mövcud texnikalardan istifadə edərək, deməli, çay məcrasını vaxtdaşırı və mütəmadi təmizləyirik. Bizə Qax rayonundan kömək gəlib, Oğuz rayonunun arası bir texnika verib, görüləsi işlərimiz də çoxdur. Kiş çayı müxtəlif illərdə baş verən güclü daşqınlarla Qafqazın ən dağıdıcı çayı kimi ad qazanıb. Baş verən sonuncu sel hadisəsi isə təbiətin xatırlatması kimi də dəyərləndirilə bilər. Çünki bu dəfə çuxa durmaz qaynar və damarçın kimi böyük qolları olan çayın sel sadəcə birinə, damarçına gəldi. Əks halda daha böyük fəlakətlər yaşana bilərdi. Buna görə də yaşanan son hadisə bizə dərs olmalı, ən az fəsadla baş verə biləcək təhlükədən sığortalanmağa çalışmalıyıq. Sevda Rəsulqızı, İmran Rəsul.